Assalomu alaykum, Xorazm online kanalining obunachilari, og'alar ukalar, kelasingizlar, sizlar bilan bugungi video rolikimizda yana bir marta ko'rishib turganligimdan xursandman do'stlar. Do'stlar, bugungi murojaatimiz Shovot tumani hokimiga shaxsan o'zlarina bo'ladi. Obunachilarimizdan birgina iltimos, inshu videoni birdan like bosib tarqatib yuborsangizlar yaxshi bo'lar edi. Bu videoda hech narsa ko'rsatmay, faqat o'zimni ovozimdan murojaat qilaman. Sababi ko'pchilik xalqda muammolarni chiqarib kelyapman, lekin hali shu vaqtgacha o'zimga aloqasi bor bo'lgan muammolarni chiqarmayapman. Endi bugun chiqarishga qaror etdim. Bundan ham video qilib ko'rsatmay, o'zimni ovozimni ovozli shaklda video etib tayyorlayman. Meni gaplarimga ijtimoiy munosabat bildirmasalar yo gelib o'rganish ishlarini olib bormasalar, har bir gapirgan gapimni aniq fakt bilan video tayyorlab xalqqa ko'rsataman hammasini. Mana tug'ilib o'sgan joyim Shovot tumani, ijtimoiyat qishlog'i, Qadriyat ko'chasi hududlarida yosh vaqtlarimda ko'cha chang'itib o'sganman. Bizani hokimlar Qadriyat ko'chasi nerdaligini bilmasa kerak. Yo bu yerdagi sentralni yo'ldan ko'rib o'tadilar, bu qishloqni ahvolini, nasini ko'rib o'tadilar, lekin menimcha eng chekka hududda bo'lgani uchun yo Turkmaniston hududidan qarashli bir qishloq deb o'ylasalar kerak menimcha. Agar bu bizani mahalla, bizani hududlar, agar O'zbekiston hududidan qarashini bilganda yo bo'lmasa bu yerda yashayotganlarning qo'lida O'zbekiston fuqaroligi pasporti bor ekanligini bilganda edi. Agar bu bizani mahalladan ham bir sal aldiroq bir narsa bir o'zgarishlarni aytgan bo'lar edilar. Endi muammolarga kelatgan bo'lsak, bizani mahallada xalq haligacha 19-chi asrda yashab yuribdi. Bizani mahallada, bizani ko'chada, Qadriyat ko'chasida ne gaz bor, ne svet bor, ne bir yoz kelganda suv muammosi bor. Ishqilib muammolar dim ko'p, dim tiqilib ketgan. Pashti bizani mahallada hech narsa yo'q desam bo'laveradi. 19-chi asr, pashti bu avval nechik bo'layotganmiz, shunday asrda yashab kelayotirmiz. Gaz degan vaj yo'q. Yaxshi, uni gapirib ham o'tirmayman. O'zi gaz degan narsa xalqimiz unutib bo'ldi. Pashti o'rganib ham bordi gaz yo'qligini. Lekin bu siz ham boshqa davlatimizning qo'lidan kelatgan narsalar bor-ku, aytib berish kerak bo'lgan narsalar. Svet muammosi. Bizga shu mahallaga biz shu mahallaga transformator o'rnatganimizda mahallamizda 30 xonadon bor edi. Transformator o'rnatganimizda. Endi bu yilga kelib, endi shu kunlarga kelib esa shu mahallada 300 xonadona yetdi shu Qadriyat. Avvalgi endi Shig'ovulda. Shig'ovulda aytilgan, hozirgi nasi aytilishi Qadriyat ko'chasi deb aytiladi. 30 xonadona uchun mo'ljallab olingan transformator hozir 300 xonadona xizmat etib turibdi. Suyut yetishmaydi, tok yetishmaydi. Na xolodilnik ishlaydi. Na boshqa narsa, yak na konditsioner, na umuman tok bilan aloqasi bo'lgan narsalar umuman ishlamaydi. Suyut chiroqda yonib turadi. Bir telefonlarimizni ozmoz zaryad qilib qo'yib olamiz. Elektrosetdan necha marta murojaat etdim. Elektrosetdan odamlar keladidan, tok yaxshi joylarini o'rganganlardan, ya transformator yaqinroq yerda joylashgan bir ikki xonadonlar tekshirib ko'radidan, ha bu yerda to'q jalla ekanda yozib ketaveradilar. Bu yonlari o'tmaydi, to'liq ham yerda o'rganmaydi. Nechta xonadonda to'q payas, nechta xonadonda to'q jalla, ular tekshirmaydilar. Bir ikki xonadona girdimi, demak shu yerda to'q jallami, demak butun mahalla bo'yicha ularning fikricha to'q jalla deb yozib ketaveradilar. Endi o'zi bahor yoz keldi, endi o'zi suv masalasi boshlandi. Belarenda u olis Shovot kanali uzoqroq bo'lgani uchun bera suv yetib kelish dim qiyin. Necha fermerdan o'tib keladi. Suv masalasi dim hali muammo bo'lgan bir ulu muammo aylanadi. Undan tashqari internet, Wi-Fi internet, mobil aloqa. Endi yaxshi ularga aytib o'tiraman, bular 2-chi darajali hali shu xalqqa eng kerakli narsalarni bitirib bersalar ham bir yaxshi bo'lar edi. Endi meni o'qigan joyim shu Shig'ovulda 11-chi maktabda o'qidim. 11-chi maktabda o'qigandan ham shu maktabimizni maktabda shu 1-chi sinfdan 7-chi sinfgacha o'qidim. Shu o'qigan vaqtlarimizda ham shu maktabimizda umuman sharoit yo'q edi. Na sport zal bor edi, na tadbirlar o'tkaziladigan zal bor edi. Umuman sharoiti yo'q, maktab qoloq darajadagi maktab edi. Yo'q, bolalarda intilish bor, lekin maktabda umuman sharoit yo'q edi. Endi shundan keyin 7-chi sinfgacha o'qidim, u maktabda umuman sharoiti pastligi sababli u yerda o'qisim kelmadi. Meni shaharda o'qitdilar, Urganchda o'qitdilar uyimdagilar. Bu yerda o'qitmay, bu yerdan baribir nol bo'lib chiqasanda, bu yerda o'qitmadilar 7 sinfdan keyin. Mana necha yil oradan necha yillar o'tdi, yaqinda toza maktab qurdilar. Toza maktab qurib, bu yerda sport zal qurildi. Netta quvonsak, sport zal qurilmagan, qurib maktab sinflari tozadan qurilgan. Qurib maktab sinflari qurilgan. Ya tadbir o'tkaziladigan zal qurib berdilar bu yerda, na sport zal qurib berdilar bu yerda, qurib sinflar uchun o'qitish uchun bir
sel bir kiçirak bir nəraqətlilərdən bir quru bir sınıf zallarını qurub qoyardılar. Lakin hele geçə bir yerdə spor zal qurub bərmədilər şu yerdə ballara. Bizə yaxşı arzu etib ötdü ki, o məktəbdə kaçan spor zal qurub bərədikən, şu vaxtlar hamı arzu etib ötdü tanıdık, şu məktəbdə oxuqan vaxtlarımızda. Kaçan indi bizə elə spor zal qurub bərədikən bu məktəbdə, kaçan şəraitlərimizi yaxşılab bərədikən deyib arzu etib ötdük. İndi indi gör mənim fərzəndlərim şu məktəbə boxuşa baradı. Nə indi bir yerdə boxuşa şu məktəbə baradı, nə bir yerdə spor zalı var, nə başqanası var. Bizə arzu etkənizi heç məsəl fərzəndlərimiz erişsin indi şu arzularımıza. Şu məktəbdə spor zalı var, həmmə şəraitləri var məktəbdə, heç olmasa bizim fərzəndlərimiz oxusun. Şu şəraitlərimiz də bir nətib bənglə yaxşı. Bağçanı yaxşı əməlləb, verə bardıq, verə müraciət etdik, verə müraciət etdik. Əməlləb könə bir könə məktəbdə bir iki xanasını bir bağçaya tip bədilər yaxşı ballarımıza. Əməllət durmuş şula bilən, şu bilən birgə. Mən heyran qalam, onda hazır nə deyən məhəllələrdə abad məhəllə dəsturuna giritilib, abad etilib yatdı. Ləkin şu məhəllələr, şu abad etilib duran məhəllələr əvvəlki duruşu bizəni məhəllədən 2-3 mərtə, 5 mərtə yaxşıraq şula. Ləkin bizərki dım pəs axvalı, dım şəraitləri, dım ağır axvalı, ağır şərait, ləkin şurada abad məhəlləyət birinci növbətdə şu bizədi məhəllədən başlamayırlar. Şu səl genə bir yaxşıraq. Bizərdə məhəlləyə qaranda yaxşı buğan məhəllələr abad ətib tutdular, ləkin bizərdə məhəlləyə sıra etibar qaratmıydılar. İndi ya bizərdə məhəllənin adamları yuvaş bilib tutdular, ya sada bilib tutdular. Ləkin bir nəsəni eslətib ötün, əgər bir xalq götəlinə tamam olsa, yaman götəlinədir. Bir şu xalq götəlinməsindən əldə bir şu işlərimizi, şu məhəlləmizi, bir şəraitlərini doğrulaşdırıb bərinlər. İndi doğru, bir gün özümün avazlı şəkildə video etib durmayın. İndiki videoda bir səl genə şu nəsəgə bir özləyinizi, bir nələyinizi ictimai münasibət bildirməsənizlər. Mən doğrusu video etib, köp, xalq çıxacaq bu tutdu, çıxadı. Bütün şu məhəllədə neçə xanadan var, 300-ə yaxın xanadan bulatan bozsa, həmməsi çıxacaq, həmmə, 300 xanadan baş götürəcək bu tutdu. Mən sizlərə eslətib qoyun, avazla, yəni, prosto sizlərə video yətib tayalanı özüm ayaqlantırıb qoydum. Şu nəsələrə bir xalq girtinlə, heç məsə abad məxəllə yətib bərinlə bizərdə məxəllərinizdən, həmmə şəraitlərini yaratıb bərinlə bizərdən bir Özbekistan fuqaralısınız, ya sizlər çiyyətdən durub bir yerdə Türkmənistan fuqaraları, ya başqa yerdə, o ilə silah oxşadı mənimcə, birəm Özbekistana qarşılı xudud, Türkmənistana əməz, bir Türkmənistan çiqarasında cələşqan bir məxəllə boğanı bələn bəri bir Özbekistan xududuna qarşılı nəmiz bizər? Bizər yaddan çıxı getməli. Dövlətimizdən, prezidentimizdən iltimas etəmən. Hazırca anışı gəplər. Bizənə kanal YouTube-da, Xorazm Online. Abunə bolınla, like basınla. Haqiqatını gəpirəmiz, sahib üçün xərəkətdəmiz. Güngələni götərəmiz, bizə faqat qala yürəmiz. Xorazm Online, Xorazm Online. Abunə bolınla, like basınla. Xorazm Online. Xorazm Online, abunə olunla, like basınla, Xorazm Online, Xorazm Online.